Hələ ki kino vasitəsilə, kino kadrları ilə o dövrə qayıdıq. İndi isə birbaşa kinonun dəyərli iştirakçıları ilə söhbət edəcəyik. Eyni zamanda da əziz tamaşaçılarımız, həmkarım az əvvəl söylədi ki, bu il Ömrün Səhifələri Kino Almanaxının 50 illiyidir və Kino Almanaxda 3 film nümayiş olunacaq. Rəqiblər, Baladadaşın İlk Məhəbbəti və Nəğmə Dərsi filmləri və bu almanaxı həyata keçirən Azərbaycan Dövlət Film Fondudur və yeri gəlmişkən bugün efirimizin qonaqları Azərbaycan Dövlət Film Fondunun şöbə müdiri Rəşad Qasımov, Baladadaşın İlk Məhəbbəti filminin qəhrəmanları, xalq artistimiz Şamil Süleymanlı və əməkdar artistimiz, gözəl müğənnimiz Rəhəngiz Musəvidir qonaqlarımız. Sabahınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Şadıq sizi görməyə. Bizə də çox şadıq. Çox belə ovqatdan ovqata sanki düşünür. Baxdım biraz, yox. Mən axır vaxtlar çox həssas olmuşam, həqiqətən. Neyisə baxdım. Nə hisslər keçirdiniz? Necə xatırladınız o illəri? Yəni, sonuncu dəfə bilmirəm, nə vaxt baxmışdınız? Yox, bu... Siz özünüz yəni? Yox, bu gedir axı. Efirlərdə bu film həmməsə işıqlandırırlar. Hansı verilişlərə dəvət alıram, mütləq orada gələk bu filmdən. Yəni, sujet geçsin, xatirələr geçsin. Bir də ki, bu film, mən onu bir dənə deyim ki, müğənni kimi şükür Allaha, bu uzun illərdir. Yəni, hörmət qazanmışam, sevilirəm. Amma filmə görə də mənə çox istəyirlər. Çünki harada görürlər, Rəngiz xanım, sizi o filminiz var. Yəni, hamı o filmi belə Biz danışacaq, niyə bu kino kariyeranızı davam etdirmədiniz? Amma Şamil müəllim, siz necə xatırlayırsınız? Səhv etmirəm, siz tələbə idiniz və bu sizin kinoda ilk işiniz idi və bu qədər uğurlu alındı, bu qədər illərdir, 50 ildir yaşayır, amma hələ də böyük sevgi ilə izlənilir. Baladadaşın ilk məhəbbətini oxumuşdum. Dəfələrlə, çünki çox xoşuma gəlmişdi, çünki mən bu bağda ki, böyümüşəm deyə, bu kənd uşaqlarını çox gözəl tanıyım. Sonra birdən eşidiləndə ki, bu filmdən film çəkirlər və Fikrət Əliyevlə bizim söhbətimi dəvət aldım. Fikrət müəllim ayrılandan sonra başa düşmədim ki, Allah rəhmətləsin, çox gözəl bir insan idi. Başa düşmədim ki, bu məni filmə çəkir, yoxsa elə söhbət edir. Sonra biraz gecəndən sonra dəvət aldım. Foto çəkiliş, sınaq çəkilişi oldu. Mən foto sınaq çəkilişindən keçmədim. Və bunu bir sir kimi mənə dedilər ki, sən heç kimə bunu deməyəsən. İllər keçib 50 ildən sonra da qoy. Artıq sirri açmaq olar. Sən demə o vaxşı qanunlarla qutardı. Keçdi, keçdi, keçmədi, keçmədi. Amma gecəyə hamıdan gizliyin və mənə dəfələrlə dedilər ki, bax, bu sözü heç kimə deməyəsən. Və mən ikinci dəfə sınaq çəkilişi, bu dəfə çox gözəl alındı. Çünki Fikrət deyirdi ki, o bilmir də nədir, kino studiya nədir, şəkil nədir. Ona görə o ikinci belə cəhd elədi və genə də qapının ağzında dedi ki, nə badə deyəsən ha. Mən də gəldim bunu müəlliməmə danışdım. Sən demə müəlliməmiz İnsuda, kino studiyanın direktori Ədil İskəndərovun qızıymış. Paş! Paş! Siz lap kökündən vurmuşsunuz Şamil müəllim. Paş! Sonradan isə bu filmlə bağlı mən materiallara baxanda yenə başa düşmürdüm ki, burada nə gedir, belə kino olar, orada bu qutarır, burada bu kəsilir. Amma mən ona baxmırdım, mən Elçinə baxırdım. Elçin 31 yaşında yazıcı, elmlər doktoru, müasir cavan oğlan, müasir geyimli və belə bir işlər görür, əsər yazır. Ən maraqlı burasındakı klassikin oğludur. Onun belə bir zarafatları, nə bilim, çay içməyi izadı, belə bilirəm ki, ikona danışır. Sonradan isə ikinci bir cəhət oldu. Kino studiyanın ətrafı yaman zizbil idi, nə bilim, çoxlu tikirdilər, palçıq, nə bilim, nə gördüm, Fikrət Əliyev gedir. Mən isə kino studiyaya gəlirəm, gəlirəm ona görə yox ki, kinoya, kino studiya mənə lazımdır, yox. Sadəcə gedirəm, danışım ki, Kino studiya deyən gəlirəm İncisənət Üniversitində tələbələrə. Mən idim, 5-10 nəfərində gələndən adını deyirdim ki, güya biz hamımız oturmuşduq bir yerdə. Uşaqlar da hamısı fikirləşirdilər ki, ay dədə vay, gör ki, Amil kimlərlə oturub və gördüm, Fikrət gedir. Hara gedirsən? Deyir, bir mahnı var, bəstəkən onu Emin Sa... Siz təsəvvür edirsiniz tələbə üçün ev vaxt, Emin Sabit. Adını eşitmək nə demək? Nə demək? Nə? Qədər yalvardı Fikrət ki, qayıt getdi deməz,
gedən də ölürüm. İstəyirsən məni öldürsən də getmə. Filmə çəkilmişəm, sən onu poza bilməyəcəksən. Xulasa gəldik konservatoriya, palçığın içində. Və tarixi bir an yaşadım. Emin Sabitoğlu özü çalıb, özü də oxumağa başladı. Mən elə bir səs eşidim məncə. İncimək, müğənnilər səsləri var, onlar oxuyurlar. Amma Emin Sabitoğlu'nun o xırıltılı səsi elə bir mələk səsiydi. Mahnını ki, özü yazmışdı. Və Fikrət Əliyev də çaşdıran, yəni bu cəzb eləyən söz sənə olan eşkimi sənə də qaytarmalı. Bizi sanki Şamil mənim danışarıq o dövrə aparırsınız. Mən istərdim. Ən maraqlı cəhət budur ki, bizim bəs bu qız rolunda kim oynayacaq? Göl guruldadı, ildirim çaxdı. Kino studiyanın koridorunda Ruhengiz Musevi, Rəşid Beybitov teatrının salisti, Azərbaycan gəmisinin gözəli, o vaxt o Azərbaycan gözəli çəkilmişdi, gəmidə bulara aparmışlara. Və bugünkü günə qədər mənə hamı soruşur ki, sən Rəngizi sevirdin, Rəngiz səni sevirdi, Rəngiz mənə adam yerinə qoymurdu. Ay Allah, ay Allah, nə təqdirdi, ay Allah. Rəşid Beybitov salisti, belə bir populyar müğənni. Də mənə də tələbədir, də yazdıq uşaqdır, birdən ayağı zadı vururlar. Danışacaq, gələcək o məqam. Gələcək, mən istəyərim Rəşad bəyinə söhbətimizi davam eləyək. Mən qoymaram eşkim danışsın. Hiss elədi, hiss elədi. Sənə olan eşkim. Bəli, bəli, hiss elədi. Rəşad, mən istəyərdim danışasınız ki, necə oldu ki, bu filmin yenidən nümayişini göstərmək qərarına gəldiniz? Bu, almanaq ideyasla danışarsınız. Çünki bir çox digər filmlər də olur, onların da yubileyləri olur. Amma belə yanaşılmır, danışardınız. İlk öncə onu qeyd edeyim ki, Azərbaycan kinosunda Həsən Seyidbəyli çox böyük bir addır, böyük simadır və çox böyük sənətkardır. Yəni, bu Həsən Seyidbəyli artıq ikinci almanaq idi ki, o ona bədii rəhbərliyə eləyirdi. İlk almanaq cazibə qüvvəsi idi. Orada da üç film var idi. Digər adı kimi daha çox sevirik. Amma ikinci almanaq ömrün səhifələri idi, hansı ki, sırf özü orada bədii rəhbər idi. Və ora bayaq da qeyd olunduğu kimi üç film daxildi. Rəqiblər, Baladı Daşın İç Məhəbbəti və Nəğmə Dərsi. Məqsəd nə idi? Bunu hansı əhmiyyət daşıyırdı bu? Bilirsiniz, biz vaxtdaşırı olaraq Azərbaycan Dövlət Film Fondunda filmləri bərpa eləyirik və bütün bərpa olunmuş filmlər təqdim olunur və onlar hamısı televiziyalarda nümayiş olunur və bu bizim işimizin, yəni, bu bizim işimizdir. Yəni, burada böyük bir şey axtarmaq lazım deyil. Bu bizim işimizdir və bunu həmişə biz eləyirik. Sadəcə olaraq filmlərin yubileyləri olanda, hansısa bir özəl bir hadisələr olanda bu filmləri yenə də deyirəm bizim borcumuzdur ki... Üzür istəyirəm, mən məqsəd deyərkən bunları soruşmurdum. Yəni, almanaxın bilməyənlər üçün əhəmiyyətli ki... Yəni, bu film almanaq şəklində çəkilib özü. Yox, mənə icazə verirsiniz mi? Oğlum, bağışlayın. Buyurun, buyurun. Siz ayrılan vaxt sona çatdı Şamil Bəyin tərəfindən, Rəşad Bəyin. Məsələ burasındadır ki... Mənim başıma şahlıq quşu qonduğu vaxt ki, məni bu filmə çəkdilər. Amma bu şahlıq quşu doğrusu şahlıq quşu dövrdü. Çünki bu film Ali Kino Rejissorlar kursunun malı idi çəkilən. Onun puluna çəkilmişdi. Bütün diplom işləri gedib qalırlar rəftə. Yəni, kinomatografiya institutunda, orada, burada. Və Həsən Seyidbəylinin atdığı addım, yəni bu filmlər ekran işıq üzü gördü. Və bunları birləşdirdi. Həm kino studiya bir yedini istədikləri, bir film qazandı durduğu yerdə. Çünki bu filmlərin icazəsi alınmalı idi. Çünki bu filmlərin sahibi kino institutu idi, kino kursları idi. Və onun icazəsini ala bildilər. Bax, doğruçu şahlıq kuşu mənə başlandı. Ki, mən artıq məni gördülər. O görülməyə bilərdi. Mən belə bir obrazı tanımıram ki, Məkkədə... Müqəddəs Məkkədə Azərbaycanlılar mənə çağırmaq üçün hacı deyəndə hamı dönürdə milyonlar. Ki, hacı baladadaş, belə bir soru. Rəşad, var əlavə edəsiniz? Bəli, onu əlavə edəyim ki, bütün filmlərin yaradıcı heyəti hansı ki, qısa metrajlı filmlərdir. Yəni, 20-30 dəqiqə civarı 3 filmdən birləşilib bir almanaq yaradılıb və filmlərin yaradıcı heyətinin yaş civarı 30 civarıdır. Allah Baladaşın İç Məhəbbətinin rejissoru bildiyiniz kimi Fikrət Əliyevdir. Fikrət Əliyevi yuxu filminin rejissorudur, Baladaşın İç Məhəbbəti.
Axırıncı dayanacaq, Ölüm növbəsi, həm də Dəli Kür filmində Cahandar Ağanın oğlu Şamxalı oynayır. Aktor kimi də çox istedadlı insan idi, Allah rəhmət eləsin. Və filmin operatoru Valeri Kərimov idi, senari müəllifi Elçin Əfəndiyev, bəstəkarı Emin Sabitoğlu. Bunlar hamısı o dövrdə çox söz yazarı Fikrət Qoca mahnıları. Bəli, hamısı çox gənc idilər. Çox maraqlı ki, o rəssam rolu var, orada belə çəkirlər. Bəli. Fikrət Əliyev onu da fikirləşmişdi. O, bilirsiniz kim idi? Maksud Pənahi, Azərbaycan Makulu Pənahının oğlu, Azərbaycan'da multifilmin bir növrəsini qoyan. Fikrət rəhmətlik, hayf bu günləri görmədi. Çünki o ilə bizim çox böyük işlərimiz var idi. Hayf, məsələ burasında da Fikrətin özünü də bu il deyəsən, 85 illik yubileydi. Yubileylərə qaçıb. Ürəngiz xanım, siz səhv etmirəmsə, bu filmdən əvvəl də Həyat Bizi Sınıyır filmdə çəkilmişsən. O epizodda çəkilmişsən. Amma yəni kinoda ilk debütünüz oydu da sizin. Bəli, amma mən onda nə müğənni kimi tanınırdım. Amma 72-də sənə Amma bu filmə dəvət alanda artıq siz bir müğənnilik... Dəvət yox, təsadüfə məni görüblər, çəkiblər, sonra da başqa bir... Amma kifayət qədər də cəsarətli Amma... səhnələr var idi. Məsələn, o dəli səhnəsi deyəsən, oktyabrda çəkilib, özdə soyuq bir vaxtda. Amma mən onu qeyd eləmək istərdim. Həsən Seyid Beylin də gözəl rejissor olub, yada salıb. Həsən Seyid Beylin arısı olub, mənə Şəmsə çəksin. İsa Hüseynovla bir yerdə, ilk dəfə. Nəsimi də. Nəsimi də Şəmsə olub. Bilirəm o söhbəti. Onu neysə, o qismət Amma sonra... Həm icazə verilməyib, deyəsən. Qismət, hər Rəşid Beybutun teatrında işləmişəm. Hə də sonra Şamil dedi də, Fikrət Əli çox yanı gəncləri çəkiliş sınağından. Amma çəkiliş sınağında mən rəhmətli Telman adı gözəlimlə çəkilmişdir. O da sınaq çəkilişlərdə gələnlərdən biri olur. Şamil bir başqa qızdır. Gəldi aerodromu ilə hamını fəth elədi könlünü. Hə, siz danışın da öz xatirələrinizdən. Bax, o sualım qaldı cavabsız. Doğruydu ki, bu qış vaxtında, oktyabr ayında çəkilmişdir. Qış yox, sentyabr ayında. Bayaq demişdi, bu səhnəni verməyin, özü təzdən. Oktyabrın axırı idi. Ay, yox, olmaz. Bəli, mən özümə xalat gətirmişdim ki, aktor dinləyəcək aldılar, verdilər sənə. Heç mənə vermədilər, üşürdüm mən. Ona görə bir ildən sonra dəniz səhnəsini təzdən çəkdilər. Yay aylarında artıq çəkdilər. Bəli, təzdən bir ildən sonra. Yox, çaşdırırsan. Yox, yox. Bir qərara gəlin də, bu iki baş yol ifaçısı buradadır. Yox, mənim yaddaşım yaxşıdır. Yox, Şamil, orada bir qrupdur bizi çəkəndə. Yaxın planına. Kino kariyerasından, rəngini məndən yaxşı tanıyan yoxdur. Bizim bir dənə kadrımız var. O heç yerdə görsədirmiş. Bala dadaş məllim, 50 il keçib sevginiz bitmir. Mənim evladımın toyunda, mənim ən çox ailəmizin sevimdir. Evladımın toyunda ər-ərvad oynayırıq. Birdən bu aradansa gəldi, yoldaşıma deyək, geçir az qıraq. Yəni, bizim münasibətlərimiz, ailəvi, dostluq, Allah qorumuz... Təbii ki, zarafatdır bütün bunlar. Məsələ burasındadır ki, kino kariyerasında bunun anası çox ciddi və çox zabitəli qadın idi. Gözəl də həkim idi. Çox sevmirdi bu kinoya çəkilməyə. Və günləri... O bilmədi ki, mən çəkiləndə. Və bir gün arvadın xəbəri olur. Fikrət Əliyev məni göndərir bura, kibların evinə. Mən də nə bilim... Yanğın söndürmək elə bil ki. Yolda dedilər ki, bu arvaq çox ciddi və zabitalıdır. Bilsə ki, bu kinoya çəkilir. Sən də gedir... Özdə dəli səhnəsi filan. Mən də getdim. Orada bir belə, yüngüləri də olsa belə öpüş filan var. Qapını döydüm. Mən nə bilim, dedim, salam elə kimi. Rəngiz Musəvi nevi buradır. Rufa özdə. Və Rufiyə deyin ki, çəkilişlər qalıb. Bir-iki sənə. Mütləq gəlməlidir. Bu arvat dedi ki, sən kimsən? Dedim, mən baladadaşam da baş yolda oynayam. Bu arvat çox diqqətlə mənə baxdı. Gördü ki, mən belə də keç səri, keçdim səri. Və ondan sonra arvat elə bir yumuşaldı. Mənlə belə çox gözəl münasibə. Başa düşdü ki, mənim əlimdən iş gələndir. Onun qızına məktub yazmayacaq, sevmiyəcək. Hətta mənə verir, qonaqlıq da verdi, kompot zad belə. Amma kinodan sonra, kino baxandan sonra bu nədir qeyb çəkilmişsən? Elə dedi? O, hə, sonra mənim qalınca... Cəzalandırdı sizi, Rəngiz xanım, ananız? Yox, sözlə də bir yerdə getdik, baxdıq. Onda Sumqayətdə olurduq, Kosmos Kinoteatrı həyətimizdə idi. Getdik, baxdıq. Hə, danladı, elədi. Çünki mən gizlin getdim. Qastrol o vaxtlar... Qastrol adına getmişdiniz. Hə, neysə. Bu belə
Amma sonra mənim dalımca yenə kino studiyadan gəliblər. Şamilin belki hiç xəbəri yoxdur. Mən də Rəşid teatrında yerdə işləyirdim, filarmoniyada da həmçinin. Qonşular deyib, ay Allah, anon necə hirslənib qapının. Get biz mənim kızımı apartır. Ay anam, ay bacım, burada dəniz səhnəsi yoxdur. Daha doğrudan Şamil gəlib. Necə kino kariyeranız ola bilərdi? Mən dəvət eləyiblər. Fikrət, Allah qəni-qəni rəhmət eləsin rejissorumuza. O da bir film çəkirdi, məni istəyirdi. Amma sonra mən nişanlandım, sözün düzü. İmkan verilmədi. Balada da xəyanət elədi. Bu filmdə elə anlar olubmu ki, məhz sizin aktyorluq improvizəniz üzərində qurulub? Yoxsa hər şey senari üzərində? Yox, senari. Məsələn, papaq deyil, elə bir aerodrom. Onu neçə dəfə çəkiblər, məni gülməyə tutur. Var idi. Deyir, özə gecə çəkiblər, kadr məni götürür axı əsr. Bilirsiniz, kino elədi də. Şamil orada yox idi. Güya mən hasar. Onu demək, ahırı bir neçə, deyirəm, gülürəm, gülürəm. Orada bir dənə improvizasiya olur. Fikrət belə deyəm, Allah rəhmət. Ay qız, bu qədər insanlar da yanıb da. O qədər dedin abala, abala. Qışqırdı üstümə çəkildi. Çaşdırdın, qoydun adamı. Bu hekayədə də yoxdur. Senaryədə də yoxdur. Ramiz Əsir Bey. Abala, abala. Hekayədə yoxdur. Bu sizin şəxsi improvizəniz idi. O sizin improvizəniz idi. Şirət Əliyev də sağ olsun, onu o tutdu olsa. Tutdu, saxladı. Yenə etiraz edir, yenə etiraz edir. Onu Ramiz Əziz Bəyli azvuçat edib, üzülsən. Səsən verib, o Ramiz onu əlavə edir. Deyəm, siz baxın, necə baxırsınız. Əziz Bəyli, o deyirdi, Ramiz deyirdi. Amma bəs axı, Ramiz Bəyli əlavə eləsə, artikulyasiya ilə düzgün gəlməz, üstə düşməz. Yox, üzünü çövrəndən sonra gedir axı o. Yox, profildən gedir. Mən aşırdan o qədər dedin, abala, abala, çaşdırdın, qoydun adamı. Yox bir əl bala, yox bir əl bala. Balada daşına 50 il keçib, sevinci sözü yenə də bir ilə gözündən geçmir. Təbii də çıxardırlar. Yeri gəlmişkən, vaxtımız çox azdır. Biz bilirik ki, aprelin 4-ü Rəngiz xanımın doğum günü olacaq. İndidən təbrik eləmək istəyirik. Siz can sağlığı arzuluyuruq Rəngiz xanım. Və Rəşad bəy, istəyərdik sizinlə də son olaraq deyəsiniz ki, yaxın zamanda Film Fondda hansı filmlərin nümayişi gözləyir? Məsəl üçün, bildiyim qədəri ilə bu il Hüseyin Mehdivin rejissoru olduğu Məkanın Melodiyasının 20 illiyidir. Göstəriləcək, ümumiyyətlə, hansı filmlər göstəriləcək? İlk öncə onu qeyd edeyim ki, baş rol aktyorlarının 50 il sonra öz çəkildiyi filmlərdən belə gəlib, belə xoş təəssüratlarla danışması çox gözəl hadisədir. Allah həm Rəhəngiz xanıma, həm Şamil müəllimə can sağlığı versin. 50 il yaradıcılıqda çox böyük zaman kəsimidir. Və qeyd edeyim ki, Film Fondun fəaliyyəti Azərbaycan kinosunun təkcə qorunması deyil, həm də onun təbliğidir. Təbii ki, kinonun təbliği istiqamətində Mədəniyyət Nazirliyindən, Kino Agentliyindən birgə bir sıra tədbirlər nəzərdə tutulub və tədbirlər planı təsdiqlənibdir. Həmin tədbirlər planına uyğun olaraq bir çox filmlərin, yubilyar kinematografçıların yubiley günləri keçiriləcək və eyni zamanda filmlərinin nümayişi nəzərdə tutulubdur. Və bunun hamısı Azərbaycan kinosunun təbliğinə və eyni zamanda sözün həqiqi və yaxşı mənasında Azərbaycan kinosunun yaşadılmasına xidmət edir. Təşəkkür edirik, var olun. Bir dəqiqə sonuncu sözü mən deyim, icazə versəz. Məsələ burasındadır ki, mən həmkə demişəm, Allahın varlığını sübut eləyən sənət növlərindən biri də film, kinodur. Çünki hər şeyi görsədən kino bircə şeyi görsədə bilmir. Ruhu. Ruh haradadırsa, gözəlliyi də oradadır. Baxın, cavan oğlanım, o vaxt mən gözəl olmalıydım. Yanında qoca Şamil. Fərqi görürsünüz, mənə belə gəl ki, mən indi daha qoca cavanam. Daha gözələm. Bu sizə elə gəlmir, biz də bu qəvayət deyik. Çünki ruh mənilədir. Ona görə səndən ruh haqqında soruşacaqlar, ya Rəsulallah, denən onun sirri Allah yanında. Bu sirri bariz ünvan edir ki, görsədən kino və... Ruhunuz var olsun, kinomuz var olsun. Çox sağ olun, təşəkkür edirik. Əziz tamaşaçılarımız, efirimizin qonaqları, xalq artisti Şamil Süleymanlı, əməkdar artist müğənnimiz Rəhəngiz Musəvi, eyni zamanda da Azərbaycan Dövlət Film Fondunun şöbə müdiri Rəşad Qasımov idi. Bizim isə bugünlük... Efirimiz tamamlanır, elə həmin filmdən gözəl bir mahnı ilə tamamlayırıq efirimizi, çünki Baladadaşın ilk məhəbbət həm də Azərbaycan musiqisində bir xüsusi töhfələri olan bir film idi. Sağ olun, sevgi ilə qalın. Hələlik.